Hələ tarixi İpək yolu dövründən müxtəlif ölkələri birləşdirən ticarət yollarının üzərində yerləşən Azərbaycan, hazırda özünün iqtisadi, nəqliyyat, logistika potensialı ilə 500 milyard dollar həcmində ticarət dövriyyəsi olan Çin ilə Avropa arasında iqtisadi qovşaq rolunu oynayır. Bu amil iki qlobal iqtisadi güc arasında əlaqələrin inkişafı üçün Azərbaycanın əhəmiyyətini yüksəltməklə yanaşı, Azərbaycanın Çinlə ikitərəfli iqtisadi əlaqələrin inkişafına da müsbət təsir edir. Təsadüfi deyil ki, Azərbaycan Çinin Cənubi Qafqazda əsas ticarət tərəfdaşıdır. 2015-ci ildə Prezident İlham Əliyevin Çinə dövlət səfəri və səfər zamanı liderləri müxtəlif sahələrdə, o cümlədən iqtisadi ticari əməkdaşlığın genişləndirilməsi ilə bağlı əldə etdiyi razılaşmalar hər iki dövlətin maraqlarına tam uyğundur. Bundan başqa dünyanın ən böyük ixracatçısı və ikinci ithalçı ölkəsi olan Çinin özünün xarici ticari iqtisadi əlaqələrini daha da genişləndirməkdən ötürü irəli sürdüyü bir kəmər bir yol strategiyası Azərbaycan üçün də yeni əməkdaşlıq imkanları yaradıb. Prezident İlham Əliyev mayın 20-sində Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkil etdiyi Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı müzakirələrdə ölkəmizin Çinin yeni təşəbbüsünün əməkdaşlıq, birgə inkişaf üçün yaratdığı imkanları düzgün qiymətləndirən, bir kəmər bir yolu dəstəkləyən ilk ölkələrdən biri olmaqla yanaşı, özünün coğrafi mövqeyi, iqtisadi, nəqliyyat, logistika imkanları ilə bu strategiyanın həyata keçməsinə böyük töhfələr verdiyini deyib. İyunun 2-sində Azərbaycan və Çin prezidentlərinin telefon danışığı zamanı dövlət başçıları ölkələrimizin müxtəlif istiqamətlər üzrə, o cümlədən iqtisadi və nəqliyyat logistika sahələrində uğurla əməkdaşlıq etdiklərinə vurğulayıb. Hər iki ölkənin bir kəmər bir yol layihəsinin inkişafı çərçivəsində fəaliyyətlərin birgə əlaqələndirilməsinin və mövcud imkanlardan faydalanmağın əhəmiyyətinə toxunublar. Həmçinin iki ölkənin nəqliyyat və logistika sahəsində əməkdaşlığı dərinləşdirməsinin, Mərkəzi Asiya və Avropada nəqliyyat dəhlizlərinin yaradılmasını təşviq etməsinin zəruriliyi qeyd olunub. Xi Jinping Azərbaycanı bir kəmər bir yol təşəbbüsünün reallaşdırılması istiqamətində vacib tərəfdaş adlandırıb. Ümumiyyətlə, Azərbaycan Çinlə nəqliyyat, enerji, kənd təsərrüfatı, turizm, informasiya kommunikasiya texnologiyaları və s. sahələrdə uğurla əməkdaşlıq edir. Bu əməkdaşlıqda ölkəmiz üçün prioritet isə qeyri-neft sektoru üzrə məhsulların Çinə ixracıdır. Bu məqam ümumi ticarət dövriyyəsində özünü göstərir. Belə ki, ötən il dünyanı cənginə alan COVID-19 böhranının iqtisadi fəaliyyətlərə mənfi təsiri fonunda Azərbaycandan Çinə qeyri-neft ixracının çoxalması iki ölkənin iqtisadi potensialından və səmərəli əməkdaşlığından xəbər verir. 2020-ci ildə Azərbaycanın Çinə qeyri-neft ixracı 19% artım göstərmişdir. Ümumi bundan başqa Çin gömrük administrasiyasının statistikasına istinadən əgər 2019-cu ildə təxminən 41 çeşiddə məhsul Azərbaycandan Çinə ixrac edilmişdirsə, 2020-ci ildə 73 çeşiddə məhsul Çinə ixrac edilmişdir. Azərbaycanın qeyri-neft məhsullarının Çinə ixracı istiqamətində görülən işlərdən danışarkən, Çində ticarət və şərab evlərinin fəaliyyətini qeyd etmək lazımdır. Artıq Çində 3 Azərbaycan ticarət evi, 3 Azərbaycan şərab evi, habelə 4 Azərbaycan ticarət bölməsi fəaliyyət göstərir və yeni evlərin açılması istiqamətində iş aparılır. Bundan başqa Çinə ixraz missiyalarının səfəri, məhsullarımızın Çinin bir neçə marketlər şəbəkəsində satışının təşkili, bu ölkədəki iri ticarət sərgilərində Azərbaycan məhsullarının Made in Azərbaycan vahid ölkə stendində nümayiş olunması da vacib məqamlardandır. Ümumiyyətlə, mütəmadi olaraq sərgilərdə iştirak etmək ölkəmizin ixraz strategiyasının yalnız bir hissəsidir. Bu, məhsullarımızın Çin bazarında təşviq mexanizmında vacib rol oynayır. Mən keçən il, məsələn, biz Çində 4 sərgidə vahid ölkə stendi ilə iştirak etdik. Baxmayaraq ki, bir çox ölkələr iştirak etməkdən imtina etmişdilər. Biz isə tərsinə iştirakımızla bir mesaj vermək istədik. Heç bir çətinliyə baxmayaraq, Azərbaycan şirkətləri öz öhdəliklərini yerinə yetirməyə qadirdilər, hazırdılar və biz Çin bazarında maraqlıyıq. Düşünürəm ki, bu tərəfdaşlarımız tərəfindən də, Çinli tərəfdaşlarımız tərəfindən də çox müsbət olaraq qarşılanmışdır. Görülən işlər Azərbaycanın ixraz yönümlü məhsullarının Çində daha çox tanıdılmasına və satışına, son nəticədə iki tərəfli iqtisadi ticari əlaqələrin genişlənməsinə imkan yaradır. Amma hər iki ölkənin imkanlarını və iqtisadi inkişafını nəzərə alaraq deyə bilərik ki, əməkdaşlıq üçün potensial kifayət qədər böyükdür.